Günlər yüz minlərlə Azərbaycanlı ailəsindən biri kimi biz də Ali Başkomandanın arxasında ordumuzun yanındayıq. Düşməndən fərqli olaraq Azərbaycan xalqı yumruq kimi birləşib düşmənin başına o dəlilir. Nikol Paşinyan və onun havadarları Cıdır düzündə yallı gedəndə, Xan kəndində nümayiş keçirdəndə bilmirdilər ki, Azərbaycan əskəri onların başına o dəliyəcək. Əvvəl-axır işğal altında saxladıqları torpaqdan qovulacaqlar. Biz onlardan fərqlənirik. Ona görə fərqlənirik ki, biz torpağımız uğrunda mübarizə aparırıq. Düşmən isə 16-17 yaşında uşaqları küçədə zorla tutub maşınlara yığıb cəbhəyə yollayır. Onlar isə cəbhədə fərarlı edirlər. Biz Ali Başkomandanın arxasında bir yumruq kimi birləşib, bir ailə kimi bu vətən savaşında öz töhvəmizi verərək qələbə çalmağımıza 100% əminik. Tezliklə üç rəngli bayrağımız Şuşada, Xan kəndində, digər yaşayış məntəqələrimizdə dalğalanacaq. Neçə illərdir gənc nəslinin vətənpərvərlik ruhunda tərbiyə olunmasında çalışıram. Bu gənc nəsil bugün mənim etimadımı doğrudur. Cəbhədə mənfur düşmənə qarşı inadla mübarizə aparır, isilsiz qəhrəmanlıq edirlər. Mən bu gənclərlə fəxr edirəm. Mən bugün onların ailələri, anaları ilə görüşür, onlara mənəvi dəstək verirəm. Var olsun Azərbaycan ordumuz. Mən hər gün əskərlərimizə dua edirəm, onlara məktub yazıram. Mən Prezident yanında Dövlət Tərəçiliyi Akademiyasının 3-cü kurs tələbəsi olaraq 3 aylıq təqaüdümü Silahlı Qüvvələr Fonduna dəstək məqsədində keçirəm. Mən müxtəlif sosial şəbəkələrdə dünya həqiqətlərini çatdırmaq üçün əlimdən gələni eləməyə çalışıram. Qələbə bizimlədir. Tezliklə üç rəngli bayrağımız Şuşada dağlanacaq. Eşq olsun Azərbaycan əskərinə!